Bakının ilk həbsxanası. Əsası 1880-ci ilin sonunda qoyulmuş Bayıl həbsxanası. Bu həbsxana Azərbaycanın ən qədim həbsxanalardan biri olub. Bu bina əvvəllər at tövləsi, daha sonrasa dənizçilərin kazarması kimi fəaliyyət göstərib. 1890-cı illərdə isə yenidən qurularaq həbsxana kimi istifadə olunub. Mən o vaxtı bildiyim qədər Bayıl həbsxanası 1896-cı ildə Hacı Zeynalovun tarixi tərəfindən istifadəyə verilib. Ora əvvəl at tövləsi olub. Sonra, Sovet hakimiyyəti qurulandan sonra 1922-ci ildə səhv eləmirəmsə Moskvadan göstərişlə Bayıl həbsxanasında güllələnmə korpusunun tikilməsinə sərəncam verilib. 1923-cü ilin may ayından 1992-ci ilin sonuna qədər axırıncı o vaxtı xalq cəbhəsinin iqtidarı olduğu vaxtı 8 nəfərin güllələnməsinə qədər Bayıl həbsxanasında keçirilib. Bəli, 5-ci korpus deyilən bir yer var, o 23-cü ildə tikilib. O ki, bəzi adamlar var, deyirlər ki, filan kəsi göndərilər, gedər gəlməzə. Üstündən nə qədər keçəndən sonra, 20 ildən sonra deyirlər ki, o hələ ölmüş, sağdır, filan yerdə filan xəbər gəlib. Bunlar hamısı əfsanələr, yalanlardır. Fəaliyyət göstərdiyi 130 il ərzində Bayıl həbsxanasında bir çox məşhur insanlar öz cəzalarını çəkib. Sovetlər İttifaqının rəhbəri olmuş Yosif Stalin də 39 saylı kamerada məhbusluq həyatını yaşayıb. Məlumatlara görə, Məmməd Əmin Rəsulzadə də bir müddət bu həbsxanada cəza çəkib. Ölüm korpusunda 16 kiçik kamera və bir hamam olub. Bütün kameralar məhkumlar güllələndikcə boşalıb. Yeni məhkumlarla yenidən dolub. Ölüm hökmü almış məhkumları güllələnməyə necə aparırdılar? Öz növbəsini gözləyənlərə bu hadisə necə təsir eləyirdi? Ölmə gedənlər nə danışırdı? Özlərini necə aparırdı? Məsələn, vardı ölüm. Ölüm hökmü alır, məsəl üçün, onu 15 ildə vermək olardı, ölüm güllələnmə də vermək olardı. Verirlər güllələnmə, onu məsəl üçün, görürsən ki, saxlama 3 ay, 5 ay, 6 ay Moskva o işə baxırdı, təsdiq gəlincə o qalırdı ölüm korpusunda, güllələnmə korpusunda. Eləsi də olur ki, məsəl üçün, gəlib o günləri bir aydan sonra Moskva onun ölüm hökmünü təsdiq eləyir. Təsdiq edilir, göndərir Respublika prokuroru, baş prokurorluğuna. Baş prokurorluğunda bizim nümayəndə otururdu. Prokuror nazor deyilən bir anlayış vardı. Həmin o qərarı gətirirdi türməyə, məsəl üçün. İcraçı qrupanı çağırırdılar rəisin otağına. Məsləhətləşmə gedirdi. Məsəl üçün, icraçılar kimlərdi, onlara tapşırıq verilirdi. Gedirdilər, məsəl üçün, müəyyən olunmuş yerdə. Mən indi müstəqil Azərbaycanın vaxtından deyirəm, əvvəlki vaxtda yox. Müəyyən olunmuş yerdə qəbir qazılırdı, qəbir formada yama qazılırdı. Gecə gəlirdi bir-bir hamısı yığılırdı içəri. Bunu izolyatorda görən istintak təcrübəsində bir dənə görürdü növbətçi zabit içəri baxanda. İkinci bir adam da korpusda, həmin ölüm korpusunda dayanan növbətçi nəzarətçi. O görürdü. O da içəri girməklərin görürdü. Bayra hardan çıxdı, onu görmürdü o. Ölmə məhkum edilmişlər güllələnməyə aparılanda fərqli reaksiya verirdilər. Bəziləri susur, bəziləri mərhəmət istəyir, bəziləri də müqavimət göstərirdi. Girirdilər içəri, gəlirdilər ki, flankəs və flankəs hansı kameradır? İcrası qrupun rəhbəri bunu bilirdi, əvvəlcədən bilirdi, gündüzdən hazırlıydı ki, hansıdır, kimdir, yerini dəqiqləşdirirdi. İçəridə kamerada bəziyyətini öyrənirdi ki, bu adam agresiv ola bilər, müqavimət göstərə bilər və yaxud da
kışkıra bilər, müəyyən baxırdı anonslar var idi. Hiss olunur ki, insan psixologiyasını alsın, insan özü nə tərəf aracaq, mən bunu çıxardım da. Axşam gecə saat 1-də, 2-də yığılırdı içəri, məsələn, 1-1, 2-1 hamı gəlirdi, yerim tuturdu korpusda. Badvalın qapısı açılırdı, hazır vəziyyətdə. İcraçılardan iki nəfər yaxınlaşırdı kameraya, çağırırdı ki, filan kəs o filan kəs. Dur, gəl. Görüş yanındakı ilə gəl, ancaq sakit. Ola bilsin ki, agresiv də ola bilirdi. Həmin anda birisi söhbət nədir? İnsan ölümə öz xoşuna getmək istəmir. Kimliyindən asılı olmayaraq, yaşından asılı olmayaraq. İnsan bilir ki, gecə kamera açılıbsa, bunu çağırırlar, bunun bayra çıxış şansı 100% yoxdur. Bu, bunu hiss edirdi. İnsan var idi ki, özünü ağır aparırdı, bilir ki, onsuz ölməyə gəlib. Sakitcə gəlirdi, arxası borçuqa çövürürdü, qollarına qandal vurulurdu. Qapı açılırdı, sakitcə içərdəki ilə görüşürdü. Çıxırdı koridora, məsəl üçün, obri kamera yoldaşlarına. Halallaşırdı, sağ olun, mən getdim, şöv, ikinci, üçüncü kəlimə qoyur, imkan verirmi, deyirdi. Səhərdən kim yaxşı yol deyirdi, kim rəhmət olun, Allah rəhmət eləsin deyirdi, yüzünə. Nu, serona çəkinə-çəkinə deyirdilər də. Onlar hamısı ölümü gözləyən adamlardı. Bu icra prosesi başlayan vaxtda bu məhkumu aparandı güllərənməyə. Bu ürəyin boşalda-boşalda gedir. Bəzi hallarda törətdiyi cinayətə görə öz-özünü lənətləyir. Bəzi hallarda onu məcbur eləyəni lənətləyir, bəzi hallarda məhkəməni lənətləyirlər. Bəzi hallarda qorxu kamerasındakı məhbusları, məhkumları təhqir eləyirlər, aqressivin nəticəsindən. O, bilir ki, orada da bunun geri dönüşü yoxdur. Da qapıdan içəri girincə, qapı bağlanırsa, avratla heç kim qayıtmır. Birinci otaqda paltarlar soyundurulur, alt paltarında. İkinci otaqda oturur nəzarətçi prokuror, rəis, bir də ki, həkim. Son ifadəsini alırlar. Ürəyindən nələr keçir, nə istəyir, nə eləyə bilərdi, nə eləyib. Elədiyi, törətdiyi cinayətdə ola bilsin, kimsə əlavə olub və yaxud da nəyisə deməyib, nəyisə deyib, yalan deyib. Hamısı sorğu, sual yollarından sonra keçir üçüncü otağa. Üçüncü otağda da icraçılar özləri aparırlardı. İcraçılar məsəl onu da qandalda tuturlar. İkisi qoruna yapışırdı. Dizin qoydular yerə, boynun arxasından. Nadanla da vurulur. Makarla vurulurdu. Naganla vurulan biraz rahat idi. Nagan atış kuvvəsi güclüdür. Tez təsir edirdi. Makar da biraz gecikdi. Hazır ben neçə güllə vurdum? Deyim sizə, o çox əfsan... O danışırlar ki, ay belə elə də, yox. Eləsi var ki, bir güllüyle ölürdü. Eləsi var ki, bir mağazinlə. Elə belə, orada rahat can verən olmalı. Birinci güllədə orqanizm zəif olanı sadəcə ölürdü. Yox, ikinci güllə vurulurdu ona kontrolünü, məsəl üçün. Öldüsə, həkim orada gəlib anilir, ütəliyirdi, baxırdı onu. Onlar öz işlərini gördülər, icraçılar da onu qoyurlar maşına. Aparırlar müəyyən olmuş yerə. Ölümünü gözləyə-gözləyə ölənlərdə sayı çox idi, yəni yox. Var idi ama, təxminən yalancı olaram, dəqiq desəm, təxmini var idi, 70-ə yaxın var idi. Bilirsiniz necə, 34 nəfərlik korpusu, 2 nəfərlik hər kamera. Təsəvvür edin, monitor qoyuldu, ölüm icrası getmədi. Məhkəmələrdə də bilirsə, 90-92-ci illərdə o qədər borçlara, o qədər cinayətlər törədilmişdi ki, Tutulan gəldi ölüm hükümünə, güllələnməyə. Kameralarda yer
darısı kalırdı. Elik kamera vardı 8 nöfer, 9 nöfer, 2 nöfer bir yerde. Mesela 6 kvadrat yerde 8-9 nöfer kalırdı. Şimdi siz təsəvvür edin. Kapı açılmır, gəzinti yoxdur. Əlavə qida qəbul olunmur. Yatmağa yerləri yox. İçəridə gəzməyə yerləri yox kameranın içində. Günəş ışığı görünür. İllərlə orada insan yaşaya bilərdi. Yaşaya bilmədi. Kimin ki orqanizması zəif idi, öldü. İçəri girəndən sonra, o qapıdan içəri girəndən sonra, orada elə bir abstanovka var, elə bir mütibarici orada. Qapıların qalınlığı, məsələn, harada 20 cm-di. Qapının hər layının qalınlığı. 2 metr yarım hündürlüyündə 20 cm-di qalınlığındaydı. Bir qapıda ikisi üzbəz bağlardı. Biri bu tərəf açılırdı, biri çəyir tərəf. Onlar bağlanırdı, ortası boşluqdur. Güllərin səsi eşidilməməsi üçün, zaquruşka deyilən bir şey var. Bayıl həbsxanasında ölüm hökmünün icrası bir ilədək uzana bilərdi. Daxili İşlər Nazirliyindən Bayıl həbsxanasının rəisinə içərisində SSR Ali Sovetinin qərarı olan xüsusi qovluq göndərilirdi. Həmin qovluqdakı sənədə uyğun olaraq ölüm hökmü ya 20 illik həbs cəzası ilə əvəz edilir, ya da ki hökm yerinə yetirilirdi. Hökmün dəyişdirilməsi nadir hallarda olurdu. Hökmün icrası vaxtı ölənlərin faciəli yaşantılarını çətin də olsa təsəvvür eləmək olar. Bəs öldürənlərin əhval-ruhiyyəsi necə olurdu? İcraçılar öz vəzifələrini rəsmi qaydada yerinə yetirsələr də, hər halda insan öldürmək asan məsələ deyil. İcraçılar ora elə bir vəziyyətdə girirdi ki, o mamurt deyilən bir anlayış var ki, gördüyü bir də yadına salmasın, elədiyi əməl yadına qalmaq. Ayaq başına girən yoxdur, hamı içkili, hamı hazır. Bəlkə də orada ayaq olan o üç nəfər olurdu, rəis, həkim, nəzarətçi, prokuror. Yəni icraçılara qanunla icraçılara hər icra vaxtı, hərəsinə bir qranium stəkan spirt olur. SSR-nin qanunu ilə, o dediyim tam məxfi iki növrə əmrə əsasən, icra vaxtı bir 200 qramlıq stəkan spirt hərəsinə verilməlidir. Ki, bu adam həm qorxmasın, həm çəkinməsin, həm yazığı gəlməsin, həm də ağlında bir şey qalmasın. İdam edilənlərin cəsədləri valideynlərinə verilmir, naməlum yerdə torpağa basdırılırdı. Dəfin yeri və vaxtı sir saxlanılırdı. Hökmün icrasından nə əvvəl, nə də sonra məhkumların ailələrinə xəbər verilmirdi. Mən məsəl üçün onun ailəsinə xəbər versəydim ki, sizin adam plankəs güllələrib, ailəsi gələcək ki, hardadır meyit. Türmənin rəhbərçisi qalacaq pis vəziyyətdə ki, bu güllələribsə, evinə məlumat verilibsə, meyit verilməlidir. Meyit veriləndə də. Siz təsəvvür edin ki, bunun başında güllə izləri var. Güllələribdir. Onu bəzi hallarda qəhrəman kimi aparıb dəfn edə bilərlər. Bəzi hallarda həmin meyitin, həmin kəllərin formasını bütün dünya ictimaiyyətinə yaya bilərdilər. O SSR-nin qanunlarına danışan ki, SSR-də bu vəhşiliklər gedir. Onun ucubatından. SSR-də bunun güllələnməsi tam məxfi saxlanılırdı. Heç kimə də məlumat verilmirdi. Özü öləni göndərirdi morqa. Morqa məhkəmə tibbi ekspertizası onu yoxlayırdı. Ölümün səbəbi araşdırılırdı. Araşdırılandan sonra ailəsi gəlirdi türməyə. Xüsusi şöbədən ona arayış verilirdi. Həmin arayış əsasında gedib morqa meyidi götürüb aparıb dəfn edirdi. Ölümün səbəbini də həmin epikrizi də verirdilər ailəsinə ki, nədən ölüb? Yoxsa orada söhbət tamam başqa cür olardı. Mənim uşağım ölüm hökmü almışdı, hökm təsdiq olunmamış, filankəslər öldürdü.
onun kabağına bunun altına çıkmak olmaz. Mümkün olası şey diyordu. Ona göre de mehkeme sizin rey ailesine verilir ki ölümün sebebi nedir? Azərbaycanda ölüm hökmünün mövcud olduğu illər ərzində bu ağır cəzaya məhkum olunmuş yüzlərlə insanın həyatına ölüm kamerasında son qoyulub. Bu vaxta qədər Bail həbsxanasında nə qədər məhkumun güllələndiyi sirr olaraq qalır. Nə qədər Azərbaycanda ölüm hökmü alan olub, hamısı Bail türməsinin 5-ci korpusunun pazarında güllələnib. İçi ayna sultanı olmaq şərti ilə. Yeganə qadındır ki, Azərbaycanda güllələrə. İstəyirdi bəlkə 10 dənə qadın olub, onun bir Azərbaycanda ayna sultanı olub. Ölüm hökmü 1998-ci il fevralı ayının 10-unda mərhum prezident Heydər Əliyevin qərarına əsasən ləğv edilib. Güllə korpusu bəlkə də yarandığı ilk gündən bəri ilk dəfə sevincdən titriyib. Sevindilər. Həmin gün mən onlara şərait də yaratdım ki, heç olmasa, heç olmasa ömrlərinin axır vaxtları bir gün sevilsinlər. O şəraiti yaratdım ki, uşaqlar istirahat edin, lap yeri gəlmiş o yerə qədər dedim ki, bunlara qəşət tünd dəmli çay da paylatdırdım ki, başqa ixtiyarımız, gücümüz də çatmış, səlahatımız. Dəmli çay paylatdırdım ki, uşaqlar için heç olmasa çıxandan sonra bu günü yazınızı sağladım ki, hə, biz türmədə olanda o önlərimiz ölüm hökmü ləğv elədi, bizi bağışladı, ömürlüyü. İndi ola bilsin, gələcəkdə kiminsə şansı olsun, çıxsın. Həmin dəqiqə indi kimi yadımdadır. O vaxtı orada çox adam var idi. Ölüm hökmü ləğv ediləndə bir zamanlar məşhur olan Bail həbsxanasının 5-ci korpusunun divarları arasında ölümə məhkum edilmiş 128 nəfər hökmün yerinə yetirilməsini gözləyirdi. Cəzaları icra olunmamış həmin məhkumlara ömürlük həbs cəzası verildi. Onların çoxu hazırda cəza çəkir. Oranı icraçılardan başqa heç kim görmür. Gedən məhkum da ora geri qayıtmır ki, sonu terəsin ki, burası burada. Yeganə şahid bugünkü gün mən deyirəm sizə bunu. Mən də xəstə adamım. Ola bilsin ki, bir ilə, beş ilə, üç ilə insult keçirmiş adamı öləcəm. Mən də bunu ürəyimdə saxlamamaqsam, bunu bütün tamamilə tam çırparlığına sizə açıqladım ki, o cəmaatın ağzı düz yola düşsün, cəmaatı avlatmasın. Bəli, icra olunub. Yüzlərlə, bəlkə də minlərlə adam güllələnib. Hamısı Bail həbsxanasında. Məsəl üçün, Mirzəfər Bağırovun indi bir can güdəni internetdə danışır. Axı, sən bilmirsən nə var, nə yox. Niyə bilmədiyin şeylər danışırsan? Mən məsəl üçün gördüyümü şahidiyəm. Mənim gördüyümü bəlkə də bu dünyada heç kim görmür. Görən də yox, sağ qalmayıb. Mən bilirəm, nə var. Mirzəfərin vaxtında mənim atamın dayısı Bayır həbsxanasında işləyirdi. Muzeydə də hal-hazırda şəkili var. Sonra da gəlib baş idarənin rəis mağını işləyir. 88-ci ildə də təqaüdə çıxdı, getdi rəhmətə. Allah rəhmət eləsin. Bəli, Mirzəfərin şahidi o olub. O vaxt nəzarətçi işləyir. ...1998-ci ildə ölüm hökmü ləğv olundu. 2009-cu ildə Bakının ilk həbsxanası, Bail həbsxanası söküldü. Həmin yer indi yoldur. Bəlkə də buranın yol olmasında gizli bir eyham da var.
Hər kəs düz yolun yolçusu olmalıdır. Çünki əyri yollar gec-tez öz yolçularını həbsxanaya aparır.